Xanəndə Alma xanım Əhmədli şəxs həyatı ilə gündəmə gəlib. Sənətçi şəxsi Instagram hesabında yeni fotolarını paylaşıb. Qeyd edək ki, Alma xanım şair Vüqar Əhmədin övladı, müğənni İzzət Bağırovun bacısı qızıdır. O, martın 23-də sevib seçdiyi bəylə nişanlanmışdır. Cütlüyün toyu isə oktyabrın 23-də şəhər restoranlarının birində baş tutmuşdur. Sözü gedən fotoları sizlərə təqdim edirik. Xoş izləmələr.